Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada izləyiciləri. Gördüyünüz kimi, bu dəfə də səfərimizi Azərbaycanın gəzməli, görməli qonaqpərvər yerlərindən birinə etmişik. Bu dəfəki səfərimizi Şəmkir rayonu Qasım İsmailov kəndinə etmişik. İnanıram ki, birazdan Qasım İsmailov kənd sakinləri də ətrafımıza toplaşacaqlar, bizim sualları doğru cavablandırıb qazanacaqlar. Çünki Qasım İsmailov kənd sakinləri ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza çoxsaylı məktublarını, dəvətlərini yazıb göndəriblər. Yazıb göndəriblər ki, biz istəyirik piyadanın çəkilişləri məhz bu gözəl məkanda həyata keçsin. Biz də istəkləri, dəvətləri nəzərə alaraq bu dəfə çəkiliş qrupumuzla səfərimizi Şəmkir rayonu Qasım İsmailov kəndinə etdik. 5 bir-birindən maraqlı suallarımızla iştirakçılara, müsahiblərə yaxınlaşıb müraciət edəcəyik. Hansı iştirakçımız suallarımızı doğru cavablandırsa, bizdən həmişə olduğu kimi 20 manat qazanacaqdır. Nəzərinizə çatdırım ki, 5 sualdan üçüncüsü şəkilli sual olur. Və tanınmış şəxslərdən birinin şəkilini göstəririk. Şəkildəki şəxsin kim olduğunu isə iştirakçılarımız doğru söyləsələr, onda növbəti 4-cü, 5-ci suallara keçid alırlar. Və nəticədə sualların hamısını doğru cavablandıranlar isə bizdən 20 manat qazanırlar. Əgər siz də Azərbaycanın hansı gəzməli, görməli, gözəl yerlərində piyadanın çəkilişlərini görmək istəyirsinizsə, onda siz də yazıb elektron ünvanımıza göndərə bilərsiniz. Yazın, göndərin, biz də gələk çəkilişlərimizi istədiyiniz gözəl məkanlarda həyata keçirək. Bundan əlavə, suallarınızı da yazıb göndərə bilərsiniz. Suallarınızı isə ona görə yazın, göndərin ki, sizin göndərdiyiniz suallarla iştirakçılara yaxınlaşıb müraciət edək. Görək, doğru cavablandırıb qazananlar olacaqdırmı? İndi isə gedək Qasım İsmailov kənd sakinlərinə yaxınlaşaq. Görək, başımıza nə gələcək? Qasım İsmailov kəndində idi, elə dedin İsmailin atasının adı da yəqin Qasım olub, ə? Şakiranı sevə-sevə izləyirlər. Bir gün qismət olar, Şakira gələr Qasım İsmailov kəndində bir konsert verər. Deyimə görə təkrar biliyin anasıdır. Bəlkə fikirləşəsən, bəlkə əmisi oğludur. Mən də qoşuluram Qasım İsmailov kənd sakinlərinə. Mən də qida deyirəm. Bəs sən nə deyirsən? Bayaq sənə kömək eləyibdir deyə sən indi borçlu qalmaq istəmirsən. Hə? Sən də bu iştirakçımıza kömək eləyirsən. Aralıq dənizi deyirəm. Gördüyünüz kimi artıq Şəmkir rayonunun Qasım İsmailov kəndinin mərkəzindəyik və ilk müsahibimizə yaxınlaşaq, görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdir. Salam əleykə, özünü təqdim edəyəm. Adım Rüqar. Rüqar, özün Qasım İsmailov kənd sakinisən? Bəli. Əhval ruhiyyə necədir? Bəli, normal. Normal, tək yaxşı olsun. Rüqar, piyada verilişindən gəlmişik, 5 sualla sənə müraciət edəcəyik. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin sual. Gəlsin. Gəlir ilk sualımız Vüqar adlı Qasım İsmailov kənd sakininə. Öcək ana filmində İsmailın atasının adı nə olur? Variantlar. Oyun ərzində köməklərin var, bəli. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar verilir. Sən də variant köməyindən istifadə etmək istədin. Öcək ana filmində İsmailın atasının adı nə olur? Eldar, Osman, Qasım. Yoxsa Arif? Arif. Arif. Bəlkə Eldar? Arif. Necə? Qasım. Qasım. Qasım İsmailov kəndində idi, elə dedin İsmailin atasının adı da yəqin Qasım olub, ə? Ola bilər. Ola bilər. 4 variant demişəm, 4-dən biri doğru olan cavabdır. Arif. Arif. Özün baxıbsan Öcək ana filminə? Aha. Baxmışam, yadında qalmayıb. Yadında qalmayıb. Bəs İsmailin adı nə olur onda? İsmail. İsmailin adı İsmail olur. İsmailin atasının adı da deyirsən, son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Nə olur? Arif. Son qərarın Arif oldu və səni alqışlaya bilərlər. Birinci suala doğru cavab verdin. Təbrik eləyirəm. Bəli, bəli. Öcək ana filmində məhz İsmailin atasının adı Arif olur. Sən də doğru cavab verib keçid aldın növbəti ikinci suala. Maraqlıdır görək, ikinci sualı da doğru cavablandıra biləcəksəmi. Ən kiçik okean hansıdır? Ən kiçik okean? Bəli, ən kiçik okean hansıdır? Kənardan fikir demək istəyirlər, siz hansı okean deyir? Hind okeanı. Hind okeanı. Var, ən kiçiyi də Hind okeanıdır. Ən kiçiyi Hind okeanıdır. Ola bilər. Bəli, 4 okeanımız var. 4-dən biri ən böyükdür. Yəqin ki, Arsaqqala
Bizə isə maraqlı olan odur ki, ən kiçiyi hansıdır? Yəqin ki, Aqsaqqalay bizdən çox bilər də, qoy qalsın Hind okeanı. Hind okeanı. Bəlkə fikirləşəsən, bəlkə şimal buzlu okean? Yox, Hind okeanı. Bəlkə mən sənə köməkliyə eləmək istəyirəm, ona görə deyirəm şimal buzlu okeanı deyəsən. Yox, qoy qalsın Hind okeanı. Yaxşı-yaxşı fikirləş, adım Vüqar oldu, eləmi? Vüqar, yaxşı-yaxşı fikirləş, bax, belə şans hər saat ələ düşmür. Mən şimal buzlu okean deyərək köməklik göstərirəm. Qoy qalsın Hind okean, yəqin ki, Aqsaqqalay bizdən çox bilər. Bir də belə şans olmayacaq. Bir də belə şans olmayacaq, ona görə yaxşı-yaxşı fikirləş. Qoy qalsın Hind okean. Hind okeanı deyirsən. Kənardan bir fikir deyirlər, siz yaxın gələrdiniz, zəhmət olmasın. Hə, kameranın qarşısında fikir demək istəmədilər. Kənardan dedilər, şimal buzlu okeanı deyir. Sən isə demədin. Demədin və son qərarın Hind okeanı oldu. Cəmi 4 okean var. Bunlardan ən böyüyü Sakit okeandır. Ən kiçiyi isə Atlantik okean deyil. Yaxşı ki, onu söyləmədim. Hind okeanı dedin, əslində isə şimal buzlu okeandır. Şimal buzlu okeandı, sənə kömək etdilər kənardan, mən də köməklik göstərdim. Sən isə doğru olan cavabı söyləmədin. Eybi yox. Təəssüf ki, oyunu əliboş tərk elədin. Şimal buzlu okean, 4 okean arasında ən kiçiyidir. Piyada verilişinə baxırsınız və gördüyünüz kimi qonaqpərvər yerlərdən biri hesab edilən Şəmkir rayonunun Qasım İsmailov kəndinin mərkəzindəyik. Növbəti iştirakçımıza maraqlı suallarımızla müraciət etmək üçün yaxınlaşaq. Görək, doğru cavablandırıb qazana biləcəkdim. Salam ələkə, özünü təqdim edin. Rövşən. Rövşən. Rövşən, özün Qasım İsmailov kənd sakinisən? Bəli, bəli. Əhval ruhiyyə necə? Yaxşıdır. Yaxşı, tək ki, yaxşı olsun. Rövşən, heç piyada verilişinə baxıbsan? Bəli, baxmışam. Bəs verilişimizi efirdə izləyən zaman suallar necə, doğru cavablandırıbsan? Bəzi hallarda, bəli, bəzi hallarda yox. İndi maraqlıdır görək, bugün sənə deyəcəyimiz 5 sualı doğru cavablandıra biləcəksənmi? Deyimə görə təkrar biliyin nə idi? Anasıdır. Anası. Necə, necə? Gələcəyi. Kənardan deyirlər gələcəyi. Təkrar biliyin gələcəyi. Eşitmişdin elə bir soru? Yox, indi eşitdim. İndi eşitdim. Elə mən də indi eşitdim. Deyirsən ki, deyimə görə təkrar biliyin anasıdır. Bəlkə fikirləşəsən, bəlkə əmisi oğludur. Anasıdır. Anası. Əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Ona görə son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirlək. Son qərarını. Son qərarı söylədim və səni alqışlaya bilərlər. Birinci sualın cavabını doğru söylədim. Bəli, deyimə görə təkrar biliyin anasıdır. Gələcəyi deyil. Kənardan gələcəyi dedilər. Əslində, doğru cavab ana cavabıdır. Təkrar biliyin anasıdır. Və keçid aldın növbəti ikinci sualı. Maraqlıdır görə ikinci sualı da doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız belədir ki, ən isti materik hansıdır? Bəli, ən isti materik hansıdır? Variantlar verərdiniz, hə? Variantlar. Digər köməklərin də var. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar da verilir. Kənardan Afrika dedilər. Elə birinci variantımız Afrika, Avstraliya, Cənubi Amerika, yoxsa Avropa. Ən isti materik hansıdır? Coğrafiya ilə əlaqəli olan bir sualdır. Afrika. Afrika. Bəlkə fikirləşəsən, bəlkə Cənubi Amerika. Suala tam dəqiq cavab bilmirəm, amma... Kənardan deyirlər Ceyran çölü. Ancaq variantlarımız arasında Ceyran çölü yox idi. Afrika olsun. Afrika olsun. Bəlkə biz sənə köməkli eləmək istəyirik, ona görə deyirik Cənubi Amerika. Allah bilir. Ancaq ola bilər aldadaram. Yox, mən məktəb uşağına inandım Afrika. Məktəblilərə inanırsan, kənardan məktəblilər fikirlərini söylədilər və Afrika cavabını söylüyorsan. Əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Son qərar kimi qəbul eləyək? Edək. Mən sənə Cənubi Amerika deyərək köməkli elədim, sən isə onu demədin. Əslində isə ən isti materik, bəli, Afrikadır. Təbrik eləyirəm səni.
Afrika materikindən gedirdi söhbət. Sən də doğru cavab verib keçid aldın 3-cü suala. Sahibkarların nəzərinə 10 aprel 10 may tarixlərində Bakıda ilk şopping festivalı keçiriləcək. Bu fürsəti qaçırmayın. Şopping festivalının iştirakçısı olub biznesinizi inkişaf etdirin. İştirakçı statusu sizə bir sıra xüsusi üstünlüklər qazandıracaq. Məhsul və xidmətlərinizi təqdim etmək. Alıcılar tərəfindən festivalın iştirakçısı kimi tanınmaq. Təkcə xaricilər üçün deyil, həm də yerli əhali üçün nəzərdə tutulan əlavə dəyər vergisinin qaytarılma proqramına qoşulmaq və bu üstünlükdən faydalanaraq satışları artırmaq, rəqabətdə öndə olmaq. Kütləvi informasiya vasitələrində, mediada, xüsusilə də sosial şəbəkə və kanallarda gündəmdə olmaq. Festivalın xüsusi brendinq nişanlarından faydalanmaq. Çoxsaylı həvəsləndirici proqramlarda iştirak etmək. Üstəlik, ilk festivalın iştirakçısı kimi növbəti festivallarda eksklüziv üstünlüklər əldə edə bilmək. Festivalın iştirakçısı statusunu almaq üçün yazılı ərizə və ya 3w.bakushopfest.com saytına daxil olub, elektron ərizə ilə qeydiyyatdan keçin. Tələsin, qeydiyyat yalnız aprelin 5-inə dək aparılır. Bizə lazım idi, həm də elə vətənə lazım idi elə oğul. Vətənə lazım inqilabın yaratdığı və yaşatdığı tarix. Qoy vətən sağ olsun, vətən qoy, başın həmiş olca tutsun. Vətənin başını ucaldan oğlun düşmən qarşısına çəkdiyi qorxu səddi. Həqiqətən də inqilab düşməni çəpər oldu. Düşmənə çəpər olub, ölümün ən alisi ilə tanrıya qovuşan kapitan İnqilab Quliyev. Ölüm! Düşmən! Vətən! Evlad etkisiyle barışıram ve barışıram da, ancak dost etkisiyle dözemem. İnqilab mənimlə yaxın dostumdur. Bir şəhidin əbədiyyət dastanı 4 aprel. Hər xalqın öz taleyi var. Amerikalı kapitana gəlincə isə onun başına nə gəldiyi heç kimə məlum deyil. Bəziləri deyir ki, o aldığı yaralardan öldü. Başqaları hesab edir ki, o evinə qayıtdı. Amma mənim daha çox bir fikir xoşuma gəlir. O nəhayət ki, dinçliyi tapdı. Hamımızın arzuladığı, yalnız bəzilərinin tapa bildiyi dinçliyi. Sonuncu Samuray bu axşam saat 21:00-da. Üçüncü sualımız şəkilli sualdır. Mən sənə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə sən söyləyəcəksən. Şəkildə gördüyün şəxs kimdir? Sylvester Slings. Kim? Sylvester Slings. Sylvester Slings. Ömrümdə birinci dəfədir bu adı səndən eşitdim. Bəli. Abi çıxın orada Japon kinolarında zadında iştirak edir. Kinoda Niko gedir. Amma bunun həqiqi adı variant yoxdur da. Variantlar var, bəli. Sylvester Stallone. Jean-Claude Van Damme. Steven Seagal.
yoxsa John Travolta? Cəbəndə Steven Seagal. Steven Seagal. Bəs sən başqa ad deyirdin? Yox, axırında biraz səhv dedim axırını. Sən nə deyirdin? Steven Seagal. Steven Seagal. belə deyim də, bu aktyor, bu kino aktyor aktyorluq sənətindən başqa da Aikido idman növü ilə məşğul olur. Özü də Aikido idman növündə adı ilə tanınan bir idmançıdır. Necə? Van Damme, Jean-Claude Van Damme. Siz şəkili görməmiş necə deyirsiniz? Yəni, elə sən deyirsən mən. Gəl baxım, görəm. Şeydir ya o. Niko ya. Van Damme'dir? Yok. Kararını değiştirelim. Son kararın? Steven Seagal. Steven Seagal. Ümumiyyətlə, filmlərinə çoxmu baxıbsan? Bəli, baxmışam. Baxıbsan. Və son qərarın da Steven Seagal oldu. Əslində isə şəkildə gördüyün şəxs, bəli, Steven Seagal idi. Təbrik eləyirəm. Təbrik eləyirəm, doğru cavab verdin və keçid aldın 4-cü suala. Oyunun qaydalarına uyğun olaraq suallarımız get-gedə çətinləşir. İndi görək, çətinliyə doğru gedən bu sualları doğru cavablandıra biləcəksənmi? Avtomobil yarışları ilk dəfə hansı ölkədə keçirilib? Variantlar verərdiniz, hə? Variantlar var, bəli. Amerika Birləşmiş Ştatlarında, Almaniyada, Fransada, yoxsa Azərbaycanda? Avtomobil yarışları ilk dəfə hansı ölkədə keçirilib? Maşın ən çox Almaniyada keçirilib, olub, bu yarış Fransa olar. Fransa. Fransa. Necə? Maşın şirkətlərinin çox salmayın deyirdəşdiyinə görə mənə də fikirləşəm, Almaniya olmalıdır. Ola bilər, ola bilər istehsalçı ölkə başqa olsun, yarışlar, ilk yarışlar başqa bir ölkədə keçirir. Yarış maşın Mercedes olduğu üçün Mercedes də Almaniya ixtira edir də. Sualımız belədir ki, ilk dəfə avtomobil yarışları hansı ölkədə keçirilib? Maraqlıdır, maraqlıdır. Görək, hansı ölkədə keçirilir? Heçim bilmir burada. Köməkliyində. Ola bilər, kənardan deyilən fikirlər səni aldatsın. Sənin özünün fikrindən hansı ölkə keçir? Məncə Fransa. Səncə Fransa. Ola bilər. Amerika Birləşmiş Ştatları, Almaniya, Fransa yoxsa Azərbaycan? Nə edə bilməzsiniz? Köməklik 4 variant demişəm. Sən fikrini də görək bir hansını deyir? 50-50-yə. Ola bilər Fransa cavabı doğru olsun ha. Çünki sən dedin fikrimdən Fransa keçir. Ancaq kənardan çoxsaylı kənd sakinləri də Almaniyanı da söylədilər. Məhz Almaniya nəhəng avtomobil istehsal edən ölkə olduğu üçün. Fransa son qərar. Fransa son qərarın oldu. Əgər desəydin Azərbaycan, o doğru qərar olmazdı. Yaxşı ki, onu söyləmədin. Amerika Birləşmiş Ştatlarını desəydin, o da doğru qərar olmazdı. Yaxşı ki, onu da söyləmədin. Sənə kənardan Almaniya dedilər. Hətta mən də dedim ki, Almaniyanı söylə, sən isə demədin. Əslində isə ilk dəfə avtomobil yarışları Almaniyada keçirilməyib. Fransada keçirilib. Təbrik eləyirəm. Təbrik eləyirəm. Və keçid aldın sonuncu, 5-ci suala. Əgər bu sualı da doğru cavablandırsan, onda bura toplaşan Qasım İsmailov kənd sakinlərinin şahidliyi ilə, həmçinin ekran qarşısında əyləşib bizi izləyən tamaşaçıların şahidliyi ilə bizdən 20 manat qazanacaqsan. Maraqlıdır, görək sualımızı doğru cavablandıra biləcəksənmi? Azərbaycanda ilk xor kollektivini kim yaradıb? Bəlkə kimsə kömək eləyə? Variantlar, variantlar. Yox, artıq sən bir dəfə kömək almaq imkanından istifadə eləyibsən. Bundan əvvəlki sualı. İndi zəng etmək imkanın var. Və ya istəsən, variantlarımız var. Variantlar verədiniz də. Azərbaycanda ilk xor kollektivini kim yaradıb? Qəmbər Hüseynli, Üzeyir Hacıbəyov, Fikrət Əmirov, yoxsa Xan Şuşinski?
bir də deyərdiniz, sual var ya. Azərbaycanda ilk xor kollektivini kim yaradıb? Qəmbər Hüseynli, Üzeyir Hacıbəyov, Fikrət Əmirov yoxsa Xan Şuşinski? Qəmbər Hüseynli, Üzeyir Hacıbəyov, Fikrət Əmirov yoxsa Xan Şuşinski? Kənardan fikir deyirlər. Sən kimi deyirsən? Üzeyir Hacıbəyov. Üzeyir Hacıbəyov? Maraqlıdır. Var da variantlarda Üzeyir Hacıbəyov. Bəli, kənardan dedilər, biz də dedik variantlarımız arasında Üzeyir Hacıbəyov. Mən Qasım Yusuf Tumali uşaqlarına inandım, Üzeyir Hacıbəyov. Son qərar. Üzeyir Hacıbəyov? Bəli. Mən köməklik göstərdim sənə və Qəmbər Hüseynli deyərək köməkliyimi göstərdim, sən isə Üzeyir Hacıbəyov dedin. Əgər Xan Şuşinski desəydin, o doğru qərar olmazdı, yaxşı ki, onu söyləmədin. Əgər Fikrət Əmirov desəydin, o da doğru qərar olmazdı, yaxşı ki, onu da söyləmədin. Cücələrin mahnısının bəstəkarı Qəmbər Hüseynlini dedim bəlkə söyləyəsən, sən isə demədin. Azərbaycanda ilk xor kollektivini Qəmbər Hüseynli yaratmayıb. Üzeyir Hacıbəyov yaradıb, təbrik eləyirəm səni. Təbrik eləyirəm və doğru cavab verdin. Mən də oyunun qaydalarına uyğun olaraq qazanan iştirakçımızı tamaşaçıların şahidliyi ilə mükafatlandırmalıyam. Buyur, bu sənin mükafatın. Açıb baxa bilərsən. 20 manat. Gözləyirdin belə bir şey? Gözləmirdim açıqı. Gözləmədiyin bugün Şəmkir rayonu Qasım İsmailov kəndinin mərkəzində piyada verilişinin çəkilişində həyata keçdi. Çox sağ ol, təşəkkür eləyirik. Piyada verilişinə baxırsınız. Gördüyünüz kimi qonaqpərvər Şəmkir elinin Qasım İsmailov kəndinin mərkəzindəyik və növbəti Qasım İsmailov kənd sakininə yaxınlaşaq, görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdimi? Salam aleyküm, özünü təqdim edin. Aslanov Emin Vüqaroğlu, 24 yaşım var, Qasım İsmailov kənd sakini. Aslanov Emin oldu adın. Emil. Emil, bayaqdan iştirakçılara köməklik göstərsən. İndi özün şəxsən iştirakçısan piyada verilişində. 5 sualdan sənə müraciət edəcək. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin sual. Bəli, gəlsin. Gəlir ilk sualımız Emil adlı iştirakçımıza. Ən yüngül top hansı idman növündə istifadə olunur? Ən yüngül top. Ən yüngül top hansı idman növündə istifadə olunur? Variantlar verin, çünki orada yəni, tenisdə də yüngül ola bilər, voleybolda da. Basketbol topu biraz nisbətən ağırdır. Onda variantlar deyək, ancaq nəzərinə çatdırım ki, digər köməklərin də var. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala isə kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar verilir. Sən də variant istədin. Hə, verin variantlar. Ən yüngül top hansı idman növündə istifadə olunur? Tenisdə, futbolda, şahmatda, yoxsa suf voleybolunda? Su voleybolu olmur, su futbolu olur məncə. Su voleybolu, məni birin səfər sizdən... Ola bilər, biz də icad elədik də. Su voleybolu deyə bir idman mən tanımıram. Tenis olsun, tenisdən. Onların içindən istəyir. Yəni, şahmatda top yoxdur, futbol topu da şey... Yox, şahmatda top var. Figurdur o. Bizim də variantlarımızda var idi. Ən yüngül top hansı idman növündə istifadə olunur? Tenis olsun, axırıncı variant. Deyən şahmatı fikirləşirdin, hə? O adamı biraz çaşdırır şahmatda. Amma o figur olaraq top, şahmat, tenis olsun. Stol üstü tenis deyirsən. Özün heç oynayıbsan tenis? Bəli, bəli. Burada Qasım İsmailov kəndində də varmı? Bəli, bəli, var. Var. Və Qasım İsmailovun gəncləri, kənd sakinləri də yəqin ki, asudə vaxtlarında həmin tenisdən oynayırlar, hə? Bəli, bəli, məşğul olur. Lap yaxşı. Son qərarın, son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Mən şahmat deyərək köməklik eləyəm. Bayaqdan siz iki dəfə sualda səhv variantından kömək elədiniz. Ola bilər, oyun xatirini aldadaram. Ancaq doğruunu da deyə bilərəm. Hə, ola bilər. Tenis olsun da, burada yəni tərəzəyim meçinə yoxdur mənə. Son qərarın tenis oldu və sözsüz şübhəsiz səni alqışlaya bilərlər. Birinci suala doğru cavab verdin. Ən yüngül top məhz
tennis idman növündə istifadə olunur. Sən də doğru cavab verib keçid aldın növbəti ikinci suala. Maraqlıdır görə ikinci sualı da doğru cavablandıra biləcəksənmi? Nizami Gəncəvinin Xəmsəsinə daxil olan dördüncü poema hansıdır? Sırasından dördüncü. Bəli, Nizami Gəncəvinin Xəmsəsinə 5 poeması daxildir. Bunlardan dördüncü daxil olan hansıdır? Dördüncü. Sıra ilə onu bilmək çatırdı. Həmin poemaların sıralama ilə daxil olması var Xəmsiyə. İndi maraqlıdır görək, dördüncü daxil olan əsər poema hansı olur? İstəsən variantlar da var. Variantlar onsuz 5 dənə Xəmsədə 5 əsər var. Onlardan biri olar. Biz dördünü deyəcəkdik də. Deyin də dördünü deyin. Sirlər xəzinəsi, İskəndərnamə, 7 gözəl yoxsa Xosrov və Şirin? Bu ikinci sualdır. Elə bir çətin də sual deyil. Zəng gəlir demə. Buyur, zəng edə bilərsən. Kimə zəng eləyəcəksən? Dostuma zəng eləyim. Dostun yəqin ki, ədəbiyyatla maraqlanır, hə? Bəli, maraqlanır. Əgər ona güvənib zəng eləyirsənsə, görə indi dostun sənə doğru olan cavabı söyləyə biləcəkdir mi? Dostun nə işlə məşğul olur ümumiyyətlə? Oxuyubdur, müəllim oxuyub, amma hələ işləm. Telefonunu da söndürüb. Yəqin artıq işə başlayıbdır. Ona görə telefonu söndürüb ki, heç kəs zəng etməsin. Hələ ki, zəng etməyibsən. Kimə istəyirsən, zəng edə bilərsən. Cəmi bir dəfə zəng etmək imkanın var. Nizami Gəncəvinin Xəmsəsinə daxil olan dördüncü əsər hansıdır? Sirlər xəzinəsi, İskəndərnamə, 7 gözəl yoxsa Xosrov və Şirin? Bu dörd variantdan biri doğru olan cavabdır. 7 gözəl. 7 gözəl deyirsən. Bəlkə mən sənə köməkliyə eləmək istəyirəm. Ona görə deyirəm Xosrov və Şirin. Elə o Xosrov və Şirindən başqa başqası nə olacaq? O olacaq Xosrov və Şirin deyil. 7 gözəl olsun. 7 gözəl. 7 gözəl olsun. Əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Yox, 7 gözəl. Son qərardır. Bəli, bəli. Son qərarı da söylədinsə, qərarı dəyişə bilməzsən. Əgər desəydin, İskəndərnamə o doğru qərar olmazdı. İskəndərnamə sonuncu daxil olandı, 5-ci. Əgər desəydin, Sirlər xəzinəsi o da doğru qərar olmazdı. Bəli, doğru olan cavabı seçibsən. 7 gözəldən gedirdi söhbət və 7 gözəl də Nizami Gəncəvinin Xəmsəsinə daxil olan 4-cü poemasıdır. Hətta ilk adı Həft Peykər olub, tərcümədə 7 gözəl mənasını verir. Bax, bu Nizami Gəncəvinin 7 gözəl poeması. Sən də doğru cavab verib 3-cü suala keçid aldın. Özündə olmursan, al bir snikirsiyə. Yaxşısan? Yaxşıyam. Acılıq güc gələndə sən o sən deyilsən. Dayanma, snikirslə. Tünd şokoladlı yeni snikirsdə... Hələ də gözəllik salonu axtarışındasınızsa... Qadın klubuna baxın, çünki orada mən də varam. Artıq tüklərə bir dəfəlik son deyə biləcəklər. 4-5 seansa tüklərdən tamamilə azad olacaq. Siz xanımları düşünərək çox dəyərli məsləhətlərin verib. Çöküntülüyün də qarşısı tamamilə alınacaq. Mebel axtarışındasınızsa, evinizin dizaynını da Okean Mebelə həvalə edin. Qaşlarınız hər zaman formada qala bilər. Görülanmış qaşları mikroblading üsulu ilə bərpa eləmək mümkündür. Dəridə iz qoymadan tüklərin həm daha təravətli, həm daha canlı dəriyə sahib olurlar. Zəminə xanım Səfərov oldu. Mən cüzi də olsa bu insanlara köməklik göstərmişəm. Kim deyir ki, möcüzələr yoxdur? Artıq əlimdəsən və indi sənin sirrini açmalıyam. Hesab edirəm ki, sirli adanı tapdıq. Hara gedirsən?
Sirli adaya, biz adaya getmək istəyirik. Burada koordinatlar göstərilir. Sadəcə möcüzələri görməyə bəhanə lazımdır. Fırtınanın ətrafından dolaşmalıyıq. Dayanın, koordinatlara görə ada məhz elə oradadır. Orada ada yoxdur. Tezliklə bunu biləcəyik. Sərnişinlər dönən hava üstünü içinə çəkilmişdi. Burada belə yazılır. İndi kitabı ciddi qəbul eləmək vaxtıdır. Adaya düşmək üçün fırtınanın tən ortasına düşməliyik. İnanılmazı tapmaq üçün qeyri-mümkünlərə inanmaq lazımdır. Sirli adaya xoş gəlmisiniz. Səyahət 2. Sirli ada. Aprelin 2-si saat 8:30-da. Bizə lazım idi. Həm də elə vətənə lazım idi elə oğul. Vətənə lazım inqilabın yaratdığı və yaşatdığı tarix. Qoy vətən sağ olsun, vətən qoy başın həmişə oca tutsun. Vətənin başını ucaldan oğlun düşmən qarşısına çəkdiyi qorxu səddi. Həqiqətən də inqilab düşmənə çəpər oldu. Düşmənə çəpər olub, ölümün ən alisi ilə tanrıya qovuşan kapitan İnqilab Quliyev. Evlad ikisinə barışam və barışıram da, ancaq dost ikisinə dözəmdir. İnqilab mənim ən yaxın dostumdur. Bir şəhidin əbədiyyət dastanı 4 aprel. Rambo Vietnamdakı dostlarını axtarmaq üçün Amerika Birləşmiş Ştatlarına geri qayıdır. Bağışlayın, Delmore Bailey burada yaşayır. Lakin yolda Şerif Will Cecil onun bütün planlarını körlüyür. Özünlə niyə belə silah gəzdirirsən? Əllərini maşının üstünə qoy. Eşidirsən, əllərini maşının üstünə qoy, cəld ol. Rambo, ilk qan, aprelin 2-si saat 15:00-da. Üçüncü sualımız şəkilli sualdır. Mən sənə bir şəkil göstərəcəm, tanınmış şəxslərdən birinin şəkilini. Şəkildəki şəxsin kim olduğunu isə sən söyləyəcəksən. Şəkildə gördüyün şəxs kimdir? Şəkir, Şəkir adı bu, pikeynə gəlir. Şəkir adı. Selena Gomez deyir Şəkir. Şəkir adı. Şəkir adı. Görünür, çox dinləyibsən bu müğənninin mahnıları. Yox, elə çox, yəni bir dənə 2010-cu ildə Səmim Özəb bir mahnısa çıxmışdı, Dünya Çempionatına aid rəsmi mahnı idi. Oradan nəsə xatırımda qalıb ki, Şəkir adım. Şəkir Bəlkə fikirləşəsən, bəlkə Selena Gomez. Yox, Selena Gomez-i özüm oxşatdım, amma yox, odur, Şəkir adım. Şəkir Son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Mən Selena Gomez deyərək köməklik eləyirəm. Selena Gomez-i mən ağzımdan eşidib deyirsiniz mən saçdırmaq üçün. O... Variantlar desəydik, var idi variantlar. Yox, yox. Yox, Şakira. Şakira. Maşallah olsun, Qasım İsmailov kəndinin gəncləri şəkili görən kimi hər kəs kənardan dedi Şakira. Şakiranı sevə-sevə izləyirlər. İnşallah, inşallah bir gün qismət olar. Şakira gələr Qasım İsmailov kəndində bir konsert verər. Doğru cavab verdin, təbrik eləyirəm. Doğru cavab verdin və keçid aldın 4-cü suala. Oyunun qaydalarına uyğun olaraq suallarımız get-gedə çətinləşir. İndi maraqlıdır görək çətinliyə doğru gedən sualları doğru cavablandıra biləcəksənmi? Suyu çox şəffaf olduğundan 50 metr dərinliyi görünən
dəniz hansıdır? Ha, o nəsə eşitmişəm o barədə. Variantlar desin. Bu dənizin suyu o qədər şəffafdır ki, kənardan baxan zaman onun hətta 50 metr dərinliyini görmək olur. Ölü dəniz, ağ dəniz, Aralıq dənizi, yoxsa Egey dənizi? Aralıq dənizi bir çox ölkəndir. Yəni, o, ya Ağ dənizdəki. Suyu o qədər şəffafdır ki, bu dənizin. Hətta hündürdən baxanda 50 metr dərinliyini belə görmək mümkündür. Aralıq dənizindən, yəni ölü dəniz deyil. Variantlarımızda var ölü dəniz, ağ dəniz, Aralıq dənizi yoxsa Egey dənizi? Norveç ilə Rusiyanın orada şimala nisbətən yaxın. Egey dənizi Türkiyənin ərazisindədir. O yəni elə orada mən tullantılar, yəni istirahət yerləri ola bilməz Egey dənizi məncə. Çünki Egey dənizi çox kirli dəniz olur. Ancaq variantlarımızda var idi. Dəniz olsun. Uzanda da burada itirəcəyimiz bir şey, ha? Aralıq dənizi. Haranı deyirsən? Aralıq dənizi. Aralıq dənizi. Bayaq sənə kömək eləyibdi deyə sən indi borçlu qalmaq istəmirsən, ha? Sən də bu iştirakçımıza kömək eləyirsən. Aralıq dənizi deyirəm mən. Maraqlıdır. Ürəkdən eləyirsən, yoxsa? Yəni, beynindən deyirsən, yoxsa? Yox, deyirlər fikri beynindən deyirsən, yoxsa fikir ümumiyyətlə beynindən gəlir də, qardaş? Yox, bir də görürsünüz, kənar beyinlərdən də fikir daxil olur. Hə, kənardan deyilən fikirlərlə. Son qərarın nə olacaq? Suyu çox şəffaf olduğundan 50 metr dərinliyi görünən dəniz hansıdır? Ağ dəniz. Ağ dəniz. Bəs kənardan Aralıq dənizi deyirdi sənə? Aralıq dənizi təxminən 13 ölkənin ərazisindən çirkli, yəni çirkli saxlamaq mümkün ola bilməz. Ağ dəniz bu dənizin suyu o qədər şəffafdır ki, hətta 50 metr dərinliyini görmək mümkündür. Norveç, Rusiya və o tərəflərdədir. Ağ dəniz qəbul eləyən uzanda da uzazıq da burada. Nəsə deyir? Ağ dəniz dedin. Son qərarı da söylədinsə, qərarı dəyişə bilməzsən. Əgər ölü dəniz desəydin, o doğru qərar olmazdı. Ölü dəniz o qədər duzludur ki, suyu həmin cavab doğru cavab olmazdı. Yaxşı ki, onu söyləmədin. Əgər desəydin, Egey dənizi, o da doğru qərar olmazdı. Yaxşı ki, onu da söyləmədin. Nəhayət, Ağ dəniz dedin. Əslində isə doğru cavab Aralıq dənizi idi. Aralıq dənizi idi. Sənə kənardan dostun kömək elədi, ancaq sən eşitmədin. Olsun, canınız sağ olsun. Buna baxmayaraq maraqlı iştirakçı oldun. Aralıq dənizin suyu o qədər şəffafdır. Baxmayaraq ki, 22 ölkə yerləşir onun sahilində, sahillərində. Ancaq suyu şəffafdır. Suyunun şəffaflığından da hətta müəyyən yerlərində 50 metr dərinliyi görünür. Olar. Çox sağ ol, maraqlı iştirakçı oldun. Doğru cavab Aralıq dənizi idi. Piyada verilişi davam eləyir və gördüyünüz kimi qonaqpərvər Şəmkir elinin qonaqpərvər Qasım İsmailov kəndindəyik. Burada Qasım İsmailov kənd cəmaatı toplaşıb və biz də 5 bir-birinə maraqlı suallarımızla müraciət edirik. Görək növbəti Qasım İsmailov kənd sakini də sualımızı doğru cavablandırıb, sualları doğru cavablandırıb qazana biləcəkdir. Salam Əleyk, özünü təqdim edirəm. Adım Rövşəndir. Adım Rövşəndir. Rövşən, heç piyada verilişinə baxıbsan? Bəli, baxmışam. Baxıbsan. Verilişimizi izləyən zaman necə? Sualları doğru cavablandırdığın olur? Hərdən doğru cavablandığım olub, hərdən də olmayıb. Hərdən olub, hərdən olmayıb. İndi görək, bugün doğru cavablandıra biləcəksəmi? Ancaq çalış bugün hamısını doğru cavablandır ki, 20 manatı əldə eləyə biləsən. 5 sualımız gəlir, elə birinci suala keçid alaq, görək bəxtinə düşən sual hansı olacaqdır? Sovet kapitanının hər paqonunda neçə ulduz var idi? 4. 4 ulduz. Söhbət Sovet kapitanından gedir, ha? 4 dənə, 4. 4 ulduz. Bəlkə fikirləşəsən, bəlkə 3 ulduz. 4 dənədir, indi də 4 dənədir. Kapitanların ulduzu, qabaq da 4. Sovet kapitanının hər paqonunda neçə ulduz var idi? 4 dənə. 4 ulduz. Son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Bu sənin son qərarındır. Bəli. Son qərarı söylədin və qərarı da dəyişə bilməzsən.
Sözsüz şübhəsiz səni alqışlaya bilərlər. Birinci suala doğru cavab verdin. Bəli, bəli. Məhz Sovet kapitanının hər paqonunda 4 ulduz olurdu. Sən də doğru cavab verib keçid aldın növbəti ikinci suala. Maraqlıdır görək ikinci sualı da doğru cavablandıra biləcəksənmi? Molla Pənah Vaqif Azərbaycanın hansı rayonunda anadan olub? Variantlar varmı? Variantlar. Variantlar var, bəli. Kənardan Qazaq dedilər. Elə birinci variantımız Qazaq, Tovuz, Şəmkir, yoxsa Quba? Qazaq. Qazaqdan. Qazaq. Bəlkə fikirləşəsən, bəlkə Quba? Yox, Qazaqdandır. Bəlkə kənardan deyilən fikirlər səni aldadı? Yox, hər halda tələbələr bilər Qazaqdır. Qazaqdır. Son qərar kimi qəbul eləyək? Bəli. Son qərarı da söylədinsə, qərarı dəyişə bilməzsən. Əgər Quba deysəydin, o doğru qərar olmazdı. Və sözsüz, şübhəsiz elə Qazaq doğru cavabı idi. Bəli, Molla Pənah Vaqif məhz Qazaqda dünyaya gəlib. Azərbaycanın gözəl güşələrindən birində dünyaya gəlibdir. Sən də doğru cavab verib, keçid aldın üçüncü suala. Oyunun qaydalarına uyğun olaraq, üçüncü sualımız şəkilli sual olur. Mən sənə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə sən söyləyəcəksən. İndi maraqlıdır, görək şəkildəki şəxsi tanıya biləcəksənmi? Şəkildə gördüyün şəxs kimdir? Azərbaycanımızın böyük bəstəkarlarından biridir. Şahidi bu. Allah tərəfə. Variantlar verərdiniz bunu. Variantlar var. Hal-hazırda tamaşaçılar ekranın alt tərəfində görürlər bu şəkili. İndi maraqlıdır görək iştirakçımız tapa biləcəkdir mi? Şəkildə gördüyün şəxs kimdir? Kimi dedin? Səməd Vurğun. Səməd Vurğun. Elə birinci variantımız Səməd Vurğun. Çünki Səməd Vurğunun da yazdığı şeirlərə mahnılar bəstələnib. Səməd Vurğun, Fikrət Əmirov, Zülfüqar Hacıbəyov, yoxsa Qəmbər Hüseynli? Qəmbər Hüseynli. Qəmbər Hüseynli? Qəmbər Hüseynli, bir də o nə Hacıbəyovdur, ikisinin arasında. Zülfüqar Hacıbəyov var idi variantlarımızda. Qəmbər Hüseynli də var idi. Necə-necə? Qəmbər Hüseynlidir. Qəmbər Hüseynlidir deyirsiniz. Ancaq Zülfüqar Hacıbəyovu da deyirlər, ha, kənardan? Kənardan, onu da deyirlər. İş orasıdır ki, ikisi də bizim variantlarımızda var idi. Orada Fikrət Əmirov cavabı da var idi. Səməd Vurğun da var idi. Qəmbər Hüseynli. Qəmbər Hüseynli. Bəlkə mən sənə bir şans verirəm, ona görə deyirəm Zülfüqar Hacıbəyov. Yox, Qəmbər Hüseynlidir. Bax, belə şans hər saat ələ düşmür. Bəlkə Zülfüqar Hacıbəyov. Qəmbər Hüseynlidir. Qəmbər Hüseynli. Son qərar kimi qəbul eləyək? Eləyək. Hal-hazırda tamaşaçılar bu şəkli ekranın alt tərəfində görürlər. Və dünya şöhrətli cücələrin mahnısının bəstəkarı Qəmbər Hüseynli idi. Təbrik eləyirəm. Təbrik eləyirəm. Doğru cavab verdin üçüncü suala da. Və keçid aldın növbəti dördüncü suala. Cəmi iki sual qalıb. Əgər bu iki sualın ikisini də doğru cavablandırsan, onda bizdən 20 manat qazanacaqsan. Ancaq oyunun qaydalarına uyğun olaraq suallarımız get-gedə çətinləşir. Aliment sözü latıncadan tərcümədə nə deməkdir? Variantlar deyə görək. Variantlarımız var, digər köməklərin də var. Digər köməklərin də var. Zəng edərək kömək ala bilərsən bir suala və ya bir suala kənardan kimlə istəyirsən kömək ala bilərsən. Variantlar istədin. Kənardan qida dedilər. Elə birinci variantımız qida, pul, köməklik, yoxsa davadalaş. Köməklik. Aliment sözü latıncadan tərcümədə nə deməkdir? Belə bir sual vermişik. Qida dedilər kənardan. Necə?
Pul. Pul. Az öncə iştirakçıya köməklik göstərdin, səni eşitmədilər. Aliment puldur da, pul verirsən də. Kömək eləmirsən, gev iş görmürsən ki. Nədir qida? Aliment sözü latıncadan tərcümədə nə deməkdir? Köməklik də, yəni kömək eləyir, aliment. Variantlarımızda var idi köməklik. Qida. Kənardan qida deyirlər. Birinci variantımız qida oldu, kənardan deyilənləri nəzərə alaraq. Necə? Qidadır. Hardan bilirsiniz? Çünki kompüterdə, internetdə var da, bilirəm. Alimentlə maraqlanırsınız kompüterdə? Yox, sual çıxır da, insan qarşısına çıxır. Ola bilər, maraqlıdır. Köməklikdir məncə. Köməklik. Röşən, iştirakçımız sənsən. Düzdür, kənardan çox fikirlər deyilə bilər. Ancaq əsas qərarı sən söyləyəcəksən. Mən də qoşuluram Qasım İsmailov kənd sakinlərinə. Mən də qida deyirəm. Bəs sən nə deyirsən? Qida heç nə. Ancaq ola bilər aldadarıq da səni. Qida. Qida deyirsən. Son qərar kimi qəbul eləyək. Əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcək. Eləyək, qidadır. Qida son qərarı nə oldu? Əgər desəydin, davadalaş o doğru qərar olmazdı. Yaxşı ki, onu söyləmədim. Əgər desəydin, pul o da doğru qərar olmazdı. Yaxşı ki, onu da söyləmədim. Köməklik demək istəyirdin. Sonradan səni aldatmaq istədik. Ancaq sən aldanmadın, qida cavabını söylədin. Təbrik eləyirəm, doğru cavabı söylədin, bəli. Aliment sözü latıncadan tərcümədə məhz qida deməkdir, o mənanı verir. Sən də doğru cavab verib, keçid aldın sonuncu, beşinci suala. Əgər bu sualı da doğru cavablandırsan, onda bizdən 20 manat qazanacaqsan. Maraqlıdır görək, bəxtinə düşən sual hansı olacaqdır. Növbəti sualımız belədir ki, Allahabad şəhəri hansı ölkədə yerləşir? Variantlar deyərdir, zəbdənə. Variantlar. Sən aranı dedin? Hindistan. Birinci variantımız Hindistan. Ərəbistan. Pakistan. Yoxsa Tacikistan. Allahabad şəhəri hansı ölkədə yerləşir? Allahabad şəhəri. Bu sonuncu sualdır. Əgər bu sualı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Pakistandır məncə. Müsəlman dövlətlərdir o da. Hindistan, Ərəbistan, Pakistan yoxsa Tacikistan? Pakistandır məncə. Pakistan deyirsən. Kənardan ancaq çoxsaylı tamaşaçılar, izləyənlər Hindistan deyərək köməklik eləyirlər sənə. Hindistan, nə bilim? Pakistandır məncə. Pakistan. Pakistanın paytaxtı İslamabad şəhəridir. Ancaq bizim sualımız belədir ki, Allahabad şəhəri hansı ölkədə yerləşir? Onda Hindistanda yerləşir, dəhər alır. Röşən, yaxşı-yaxşı fikirləş. Bu sonuncu sualdır. Bəlkə istəyirik qazanasan və ya istəyirik qazanmayasan. Nə bilim, bu Pakistanla Hindistan arasında qalmışıq. Ancaq orada digər variantlarımız da var idi. Tacikistan və Ərəbistan variantları da var idi. Necə? Hindistan olmaz. Kənardan, bax bu şəxs deyir ki, Allahabad şəhəri Hindistanda yerləşir. İştirakçımıza isə bir kənardan deyirlər Pakistan cavabı doğrudur. Ona görə iştirakçımız bilmir hansı cavabla razılaşsın. Ancaq variantlarımızda Tacikistan və Ərəbistan da var idi. 4 dediyim variantdan biri doğru olan cavabdır. Allahabad şəhəri hansı ölkədə yerləşir? Ərəbistanda da ola bilər. Kinolarda da var idi.
Əli baba və 40 quldurda. Necə necə? Əli baba və 40 quldurda. O kimi da o şəhərin adı adlanır. Məntiqə uyğun bir cavab idi ha. Məncə Hindistandır, Hindistan. Roşan, mən bir daha nəzərinə çatdırım ki, əsas iştirakçı sənsən. Ona görə kənardan deyilən fikirlər səni aldada bilər. Beşinci sualdır, son qərarın nə olacaq? Mən Hindistan deyərək köməklik eləyirəm. Bəs sən nə deyirsən? Mən də Hindistan deyirəm, heç. Ancaq ola bilər aldadaram da. Heç, məncə aldatmazsınız, Hindistan olar. Yo, oyun xatirinə bəzən aldadıram da. Bu səfər inanarıq, səylə bilərik, düz deyərsin. Hindistan son qərarını oldu. Əgər son qərarda söylədinsə, qərarı dəyişə bilməzsən. Əgər desəydin, Tacikistan o doğru qərar olmazdı, yaxşı ki, onu söyləmədin. Ərəbistan desəydin, o da doğru qərar olmazdı, yaxşı ki, onu da söyləmədin. Sənə bu tərəfdən Pakistan deyərək köməklik eləyirdilər. Sən isə eşitmədin, eşitmədin. Və elə fikirləşdin ki, mən doğru olan cavabı söyləyirəm, mənimlə razılaşdın, Hindistan dedin. Əslində isə Allahabad şəhəri Pakistanda deyil, Hindistandadır, təbrik eləyirəm. Hindistanda yerləşir, sən də doğru cavabı söylədin və mən də oyunun qaydalarına uyğun olaraq qazanan iştirakçımızı tamaşaçıların şahidliyi ilə mükafatlandırmalıyıq. Buyur, bu sənin mükafatın, açıb baxa bilərsən. £20. Gözləyirdin Rövşən belə? Yox, gözləmirdim. Gözləmədiyin bu gün Qasım İsmailov kəndinin mərkəzində həyata keçdi. Çox sağ ol, təşəkkür edirik. Hörmətli tamaşaçılar, beləcə bir maraqlı piyada verilişinin də sonuna gəlib çatdıq. Əlbəttə, hər həftənin bu vaxtı olduğu kimi, bu dəfə də Azərbaycanın qonaqpərvər yerlərindən biri hesab edilən Şəmkir elinin Qasım İsmailov kəndinin mərkəzinə gəldik. Bu kənddə də bizi böyük bir qonaqpərvərliklə qarşıladılar. Mən buna görə Qasım İsmailov kənd sakinlərinə öz təşəkkürümü bildirirəm. Və ona görə təşəkkür eləyirəm ki, bizim elektron ünvanımıza çoxsaylı məktublarını, dəvətlərini, təşriflərini yazıb göndəriblər bu kəndin sakinləri. Yazıb göndəriblər ki, biz istəyirik piyadanın növbəti çəkilişlərindən biri məhz bu gözəl məkanda həyata keçsin. Biz də istəkləri, təşrifləri, dəvətləri nəzərə alaraq bu dəfə çəkiliş qrupumuzla bu gözəl məkana səfər etdik. Suallarımızla müraciət elədik. Suallarımızı doğru cavablandırıb qazananlar da oldu, doğru cavab verə bilməyənlər də oldu. Lakin buna baxmayaraq, bilmədiklərini piyada verilişinin sayəsində öyrəndilər. Əgər siz də Azərbaycanın hansı gəzməli, görməli, gözəl yerlərində piyadanın çəkilişlərini görmək istəyirsinizsə, onda siz də yazıb dəvət formasında elektron ünvanımıza göndərə bilərsiniz. Ekran alt tərəfində görürsünüz elektron ünvanımızı. Bax, bu ünvana suallarınızı da yazıb göndərə bilərsiniz. Biz də sizin göndərdiyiniz suallarla iştirakçılara, müsahiblərə yaxınlaşıb müraciət edək. Görək, göndərdiyiniz sualları doğru cavablandırıb qazananlar olacaqdırmı? İndi isə gedək növbəti həftəyə hazırlaşaq. Növbəti həftədə gəzməli, görməli, gözəl yerlərdən birində görüşmək ümidi ilə sizinlə sağollaşıram. Sağ olun, sağlıqla qalın.